Adamdı. Adı Vedat'ıydı. Tabii mineral su. Ermənistan baş naziri Nikol Paşinyan istifa verib. Oxu24.com xəbər verir ki, bu barədə yerli Kivdə və sosial şəbəkələrdə məlumat yayılıb. Ancaq son bir neçə gündür erməni baş naziri heç bir yerdə nəzərə çarpmır, efirə çıxmır. Ermənistanın mövcud siyasi sisteminə görə ölkənin əsas siyasi fiquru olan baş naziri hazırda prezident Armen Sarkisyan əvəz edir. Nikol Paşinyanın istifa səbəbi erməni ordusunun Qarabağda ağır məğlubiyyətə uğraması görür. Düşmənin növbəti hərbi kolonu məhv edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən Ermənistan Silahlı Qüvvələrinin 37-ci Atıcı Diviziyasının 4-cü Mota Atıcı Alayının növbəti hərbi kolonu məhv edilib. Ağdam, Xankəndi istiqamətində hərəkət edən 3 KAMAZ, 2 Ural və 2 PDM-dən ibarət hərbi kolonu atəşə tutulması nəticəsində düşmənin çox sayda hərbi qulluqçusu gəbərdilərək cəhənnəmə yollanılıb. Bundan əlavə, düşmənin 30 nəfərlik hərbi qulluqçusu yaralanıb və kolonda olan hərbi texnikalar partladı. Yaşasın Azərbaycan, düşmənə ölüm. Düşmənə ölüm arzulayanlar şərhdə yazsın. Və bilirsiniz ki, biz təkcə cəbhədə deyil, informasiya müharibəsi də aparırıq. Onun üçün hər bəyənmə düşmənə bir güllə olsun və çalışaq ki, güllələrin sayı çox olsun. Fransanın Le Monde qazeti Qarabağdan hazırladığı reportajda erməni işğalçılarının faciəvi vəziyyətini təsvir edib. Publika AS həmin reportajdan bəzi hissələri təqdim edir. Yaralı, qan içində, tükənmiş vəziyyətdə olan erməni əsgərlər Xankəndi xəstəxanasında qalırlar. Şəhərə gedərkən onlar Azərbaycan ordusunun topçularının və snayperinin atəşinə tuş gəliblər. Döyüşçü boynundakı kiçik güllə yarasına toxunaraq, "Mən möcüzə nəticəsində sağ qaldım," deyir. Hücumlar o qədər güclü idi ki, onlar geri çəkilməli oldular. Snayper onu Stapanakertdə cəmi 4 kilometr aralıda vurdu ki, bu da şəhərin tamamilə azərbaycanlıların təsir zonasında olmasının işarədir. Ermənistan 30 ilə yaxındır ki, işğal altında saxladığı 20% torpaqlarımızda hər zaman vandallıq, barbarlıq nümayiş etdiriblər. O cümlədən də qanunsuz məskunlaşma həyata keçiriblər. Bu fikirləri publikaza açıqlamasında deputat Cavid Osmanov qeyd edib. Onun sözlərinə görə ermənilər qanunsuz məskunlaşma həyata keçirməklə tarixi saxtalaşdırmağa çalışıblar. Eyni zamanda onlar digər yerlərdən erməni əhalini gətirməklə ermənilərin çoxluğunu təşkil etməyə çalışıblar. Beyrutda olan partlayışdan sonra ermənilər güya özlərini dünyaya sülhsevər xalq kimi nümayiş etdirməyə çalışdılar və açıq şəkildə qeyd etdilər ki, erməni kökənli ailələr işğal altında olan torpaqlarımıza gətirirlər. Bu qeyri-qanunidir. O torpaqlar heç vaxt Ermənistanın olmayıb. O torpaqlar beynəlxalq hüquq və normalara istinadən Azərbaycanın əzəli və tarixi torpaqlarıdır. Bunu dünya bilir və qeyd edir. O cümlədən BMT-nin bununla bağlı qətnamələri var. Ermənistanın heç vaxt səlahiyyəti olmayıb ki, xaricdə yaşayan erməni kökənli ailələri ora gətirsinlər, deyə qeyd edib. Rusiya Prezidenti Vladimir Putin və Fransa Prezidenti Emmanuel Macron telefonla Qarabağ məsələsini müzakirə edib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Verilən məlumatlara görə hər iki dövlət başçısı Dağlıq Qarabağ münaqişəsini müzakirə edərək, ATƏT-in Minsk qrupu çərçivəsində vasitəçilik səylərinin davam edilməsini təsdiqləyiblər. Fransanın Le Monde qəzeti Şuşada gedən döyüşlərdən yazıb. Yeniyavaz.com xəbər verir ki, Le Monde-də yayımlanan məqalədə ermənilərin artıq Şuşanı tərk etdiyi bildirilir. Şuşadakı erməni hərbiçiləri darmadağın edildi. Hərbi təcili yardım maşınlarının arxasında üst-üstə yığılmış onlarla yaralı Xankəndiyə aparıldı. Qalanları isə mübarizəni davam etdirməyin mümkünsüz olduğunu bilərək geri çəkilməyə başlayıblar. Bugün ermənilərin Şuşanı boşaltdığı bildirilir. Şuşa döyüşü 6 noyabrdan etibarən Azərbaycan qüvvələrinin xeyrinə döndü.
Bugün sosial şəbəkələrdəki bəzi səhifələrdə Daxili İşlər Nazirliyinin məlumat bazasındakı informasiyaların güya düşmən tərəfindən oğurlanması barədə məlumat paylaşılıb. Binin mətbuat xidmətindən Yeni Avazkama bildirilib ki, bu barədə xəbər həqiqəti əks etdirmir. Bununla əlaqədar internet istifadəçilərinin nəzərinə çatdırırıq ki, bu ermənilərin növbəti təxribat xarakterli iddialarıdır. Binin məlumat bazasına heç bir kiber hücum olmayıb. Bir daha vətəndaşlarımızı müharibədə məğlub olan düşmən təxribatına olmamağa çağırır. Qeyri-rəsmi qrup səhifə kanallardan qətiyyən heç bir linkə daxil olmamağı, faylları açmamağı və şəxsi məlumatları saxta mənbələrə daxil etməməyi məsləhət görürük. Okey qaldı sözü gedən siyahıya, həmin siyahı ölkəmizdə bir müddət əvvəl keçirilən seçkilər zamanı şəffaflığın təmin olması məqsədi ilə seçici məlumatlarının internet resurslarında yerləşdirilmiş informasiyalarıdır. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Qarabağda gedən müharibə barədə növbəti dəfə açıqlama verib. Yeniyavaz.com Türkiyə mətbuatına istinadla xəbər verir ki, Erdoğan partiyasının Kahramanmaraşda keçirilən iclasında Prezident İlham Əliyevlə telefonla danışdığını bildirib. Səhər İlham Əliyev qardaşımla telefonda danışdı. İrəliləyişlər barədə dedi, müsbət irəliləyişləri eşidəndə də əlhamdülillah çox xoşbəxt oldum. Zəfərə yaxınlaşırıq. Noyabrın 8-də Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Milli Hidrometeorologiya Xidmətindən Yeniyavaz.com-a verilən məlumata görə gündüz tədricən kəsiləcək. Mülayim şimal küləyi ara bir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 9-12, gündüz 14-16, Bakıda gecə 9-12, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 773 mm civə sütununa yüksələcək, nisbi rütubət 75-85% olacaq. Noyabrın 8-də Azərbaycan rayonlarında ara bir yağış yağacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-12, gündüz 14-18, dağlarda gecə 1-5, gündüz 5-9 dərəcə isti olacaq. Tipi meteoroloji proqnoz noyabrın 8-də Abşeron yarımadasında rütubətli hava şəraiti və mülayim xəzri küləyi fonunda temperaturun aşağı enəcəyi gözlənilir ki, bu da meteohəssas insanlarda narahatlıq hissi yarada bilər. Fransanın Le Monde qazeti Şuşada gedən döyüşlərdən yazıb. Yeni Avaz xəbər verir ki, Le Monde-də yayımlanan məqalədə ermənilərin artıq Şuşanı tərk etdiyi bildirilir. Şuşadakı erməni hərbiçiləri darmadağın edildi. Hərbi təcili yardım maşınlarının arxasında üst-üstə yığılmış onlarla yaralı Xankəndiyə aparıldı. Qalanları isə mübarizəni davam etdirməyin mümkünsüz olduğunu bilərək geri çəkilməyə başlayıblar. Bugün ermənilərin Şuşanı boşaltdığı bildirilir. Şuşa döyüşü 6 noyabrdan etibarən Azərbaycan qüvvələrinin xeyrinə döndü, deyə bildirib.